Əziz və hörmətli qonaqlar, hörmətli qardaşlar, hamınız xoş gəlibsiniz bugünkü gözəl günə. Gözəl xalqımız, gözəl elimiz, obamız var olsun. Allahdan bir dənə arzum odur ki, bütün gözəl qardaşlarımın, bütün xalqımızın, elimizin, obamızın ailəsində, qapısında belə gözəl günlər olsun. Hamı üçün Allah qismət eləsin. Kimin subayları var, yox, toyunu görsün. Və indi istərdim ki, kirvələri bir-bir dəvət. Çünki bizim bugün iki nə kirvəmiz var. Bizim Marif və qardaşımızın iki kirvəsi var. Biz onları seçməmək üçün istəyirik ki, bir kirvə gəlsin, oynasın, sonra o bir kirvə gəlib oynayacaq. Ona görə də mən bura dəvət edirəm, Mikos kirvəni dəvət eləmək istəyirəm. Yaşasın Mikos kirvə. Çünki o Qaracalar balasıdır. Allah canını sağ eləsin, gəlsin, buyursun. Mikos kirvəmiz öz adamlarınla. Və bir qəşək mahnı gəlsin. Karşılayalım. Hoş geldin, hoş geldin Mikos gibi. Gelen yaklarım var olsun. Hoş gördün sen, hem de güzel günler. Hoş geldin siz. Köyser Batı, hoş geldin. Cemiyet Batı, hoş geldin. Hamımız hoş geldin siz. Будет потом сразу. Еще один потом. Кошка, кошка. Ай, машалла. Кошка, не сама кирме, ма кирме, ма кирме. Gelişin oldu bayram, akürme, akürme. Hoş geldin sen akürme, ay dayım akürme. Gelişin oldu bayram, akürme, akürme. Senin için bezeysen, bezeysen akürme. Ay bir budağın özeysen, özeysen akürme. Kürme, akürme, en aziz kürme, Mikos kürme. Bir budağın özeysen, özeysen o kürmem. Kendimizin bezeysen, özeysen o kürmem. Bir budağın özeysen, özeysen o kürmem. Ay sağ olun. Çok sağ olun kürmeler. Mikos kürme var olsun. Yanından gələn insanları Allah saxlasın hamısını. Belə gözəl gündə görüşəyib. Və indi istərdim bir kirvəmi də gənə dəvət eləyə erişən kirvə var olsun. Allah canını sağ eləsin. Gəldi, gəl. Kimlərlə gəlib buyursun məclisimizə, onu da qarşılayaq. Maşallah, Qaratel qardaşımın qohum qardaşı çox, kirvələrdə çox. Allah hamısını bir-bir qorusun, var olsun. Buyursun, erişən kirvə və bir qəşək musiqi gəlsin. Gəlin, hamı gəlin. Ay maşallah, ay maşallah. Hə, xoş gəlin Eşən Kürbəsi. Var olsun Eşən Kürbəsi. Tortla, maşallah. Hava olsun Eşen Kürbə, var ol. Gözəl rəqs gəlsin, gözəl!
sağ olsun Arif dayısı. Gelsin güzel mahnı gelsin bir koç kör oğuldan. Kaçak nebeden. Gelsin Rex, gelsin oyna, oyna. Gözünüz aydın olsun ata ayana.
gece yurduva kızla yola. Gözünüz aydın olsun ata ayana, siz verin hayır dua kızla yola. Əziz qonaqlar, hörmətli qardaşlar, analarımız, bacılarımız, hamınız xoş gəlibsiniz bu gözəl günə. Artıq bu bizim müqəddəs oruç bayramımızdan sonra bugün bu birinci toydur. Allah Taala bizim xalqımıza bu gözəl toyu çox görməsin və eləmlə xoş gəlib Talqırqudan vilayətindən Allah canımız sağ eləsin. Bizim xalqımız var olsun, bizim elim, obamız var olsun. Heç vaxt heç kimi xəstələnməsin, həmişə gözəl günü yeyib içməkdə olasınız. Hamınız bir daha xoş gəlibsiniz. İndi istərdim ki, mən bura dəvət eləm. Bu balaca bəyimizin, Malik bəyimizin, Allah canını sağ eləsin, babasını, nənəsini bugün Qaratel qardaşımız, Arif qardaşımız hərdən buradan qaçırlar, tələsirlər, onlar da söz demək istəyir. Ona görə də istərdim ki, mən bütün nənələ babalara söz verəm. Burada olanların Allah burada canını sağ eləsin. Kənddə olanlar da buradan qucaq dolusu salamlar söylür kəndimizə, gözəl elimizə, obamıza. Allah Taala bizə elə bir gözəl kənd verib, elə bir gözəl təbiətin qoynunda ki, Allah onu bizim xalqımıza çox görməsin. Qoy ora böyüsün, orada çoxlu-çoxlu gözəl günlər olsun, toy olsun, bayram olsun, bizim xalqımız neynim, nə qarim deməsin orada. Yaşasın orada olan qardaşlar da buradan çoxlu salamlar söyləyəm hamısına. Baba, nənə var olsunlar. Məndər babası, Zenifira nənəsi. Yavaş-yavaş xahiş edirəm ki, adları çəkəndə yaxınlaşsınlar. Arif babası var olsun, Şəxla nənəsi var olsun, Allah sağlasın. Vəli babası doğrudan da Taldıqurqandan gəlib, yaxınlaşdı da bura. Taldıqurqan bizdən 250 km aralıdır, çox gözəl məmləkətdir. Vəli dayı axırı 15 il burada olmadı bu şəhərdə.
Ama ben onu tanıdım toyxana girendim. Ben Vaqif deyirəm, Vaqif. Bu vəli kişi deyərək yox o deyil. Deyirəm, ben tanımıram. Getdi yalanı Vaqif görün, dedən Vaqif sən deyilsən. 15 il yox idi, bir saftır birinci kişi. Allah canını sağ eləsin. Gəl görün vələmi, sən yaxınlaş bura. Allah köməyin olsun. Mustafa babasını Allah sağlasın. Buyur Mustafa qardaşım, sən də bura. Şükür babası. Gəl görün, ay şükür babası. Gəlin, çox xayiş edirəm. Arif babası, Asif babası, Asif var olsun. Allah canını sağ eləsin. Rakib babası. Hamısı yavaş yavaş yaxınlaşsınlar bura. Gəl qardaş, kassi, zavad ver. Yaxınlaşın bura. İdris babası var olsun. Kamil babası var olsun. Allah kömək olsun. Miqdat Yetər var olsun. Hasan Pürzə nənəsini Allah saxlasın. Bir də İlqar babası var olsun. Gəlin, bax bu qədər damal çəkdik. Xahiş edirəm. Burada düz yazmırsınız. Bir də nəsə burada çox qarışı yazmırsınız. Bax. İntiqam babasını Allah saxlasın bu üçün. Çox xahiş edirəm. Vəli dayı xoş gördü sizi. Allah sənin canını sağlar. Maşallah. Qocalma fikrin yoxdur sən. Mənim başım üstə Arif babasını Allah sağlasın. Ha, qocalma fikrin yoxdur. Nə yersən ki biz də yeyib biz də qocalmayaq. Nə iş? Ya onu axırı dərsən ama biz onu cəmaat səndən bu söz gözdür. Sən 70 neçə yaşın var? 77. Maşallah. Heç sənə 57 verməzdi. Mənim tayımsan. Allah canını sağlar. Buyurun sən axsaq babasan. Sən də sözlərini təbrik elə. Var ol. Gəlin, ay Mustafa, gəl qaqam, gəlin də qardaşım. Gəlin, görüm, Rakif, şükür babası, xayiş edirəm, yaxınlaşsın, Arif hardadır? Arif babası bir buradadır, bir gənə var Arif babası. Sən babasından, oh, sən orijinalsın, o babası yaxınlaşsın. Həm də ki, Arif babasının hədiyəsi var, Allah payını çox eləsin. Hörmətli qonaqlar, birinci olaraq salam əleyküm. İkinci olaraq xoş gəlin, safa gətirirsiniz. Bugün bizim buraya yığılmamızın səbəbi odur ki, Məndərin nəvəsi Malikin birinci toy günüdür. Allah mübarək eləsin. Öz vətənimizdən, kəndimizdən də onun kirvələri gəlibdir. Xoş gəlib, safa gətiriblər. Arz edirəm ki, burada oturan qonaqların hamısının evində həmişə toy bayram olsun. Çadlıq olsun, şənlik olsun. Xoş gəlib ki, safa gətiribsiniz. Çox sağ olun. Arz edirəm Malikin ikinci toyunu, oğul uşağının da toyunu görmüş olaq. Uzun ömür. Уважаемые гости, здесь, которые присутствуют, добро пожаловать. Сегодня есть прекрасный, очень прекрасный день. День Малика, который, его первая свадьба. Мы хотим, чтобы у каждого здесь присутствующих, в семье, дома, у друзей, родственников, всегда, чтобы был праздник, шадлык, шенлик и так далее. Добро пожаловать, добро пожаловать. Çox sağ olun. Arz edirəm. Şadam, qabalılar, qosti, ya vas vizu, ziyarət edirəm. Ya rad, vas vidit vsegda vmesti. Nesmatria, što my qabalski, no my qabal, odna balshaya semya. Zdes, kotoros prisutstvovshi, chuzhova zdes neto. Mubarak olsun. Toyumuz. Toy bizim, eyni bizim toyumuzdu. Her bir qabalların toyu bizim toyumuzdur, mübarək. Sağ ol babası, Allah canını sağ eləsin. Rəna nənəsi buradasın, yaxınlaşsın bura. Xalimə nənəsi de yaxınlaşsın bura. Xahiş edin babalardan. Çəmişik elə, Arif, gəlsən də bura gəl. Xoş gəlirsiniz. Gələn ayaqlarınız var olsun. Böyük toyunu görmüş, Allah göstərdi bizə. Böyük toyunu da görməyə Allah qismət eləsin. Görürsən, mikrofon götürün, ancaq qorxursan. Bayaqdan öldüyü kimi ötürdün, mənə öldürmüşdün. Arif, sənin hədiyən var deyirlər, biləm qardaşım, buyur. Allah bana ön gördü, iki kez ön görməyə Allah qismət eləsin. Ha, Qaratay basın hədiyəsi var, ha. Muskatlarım yoxsa kime hədiyə, balaca kişiyə mi? Ha, başlanırlar, söz deyin. Nəvəmi yekə kişi olsun, atası kimi belə axıllı, kemallı olsun, uzun ömürlü olsun. Uzun ömür, can sağlığı arzulayıram nəvəmə. Mənim Malik də uzun əzirəm. Ay, sağ ol. Yəkə kişi olsun. Yəkə kişi olsun, öyət oyna kısım atın. Üç dinə Malik nərəz. Kiçik
kiçik bəyimizi təbrik edirəm. Allah uzun ömür, can sağlığı versin. Bugün kiçik toyunu qeyd edirik. İnşallah böyük toyunda keçirmək hamıya qismət eləsin. Sağ olun babalar, nənələr, gözləriniz aydın olsun. Və bir qəşəng mahnı gəlsin, çox xahiş edirəm. Sağ ol. Aa, sən söz demirsən, oğlu. Yox, yox. Niyə? Baba olanda belə olsun, zavatsız oldu zəğınla. Mustafa babası gəlmir, söz demirsən. Gəl, biraz tez gəl. Biraz, Mustafa biraz ağır taxtalı oğlandı, biraz utanır gəlmək. Gəl, qardaş. Gəlin, gəlin, gəlin. Gənə başqa babaları. Aşk kimi bası. Sən gəlmirsən, bilmirəndə mənə anı bəhər deyirsən, demə. Mən tam edəm, qardaş, səni çarmalıyam. Sən də gəl, Rəna bacını gəlsin. Hamızı xahiş edin, buyurun bura. Əziz və hörmətli qardaşlar, bacılar, analar. Hamınızı təbrik edirəm, çox sağ olun, gəlibsiniz. Qaratel qardaşım, təbrik edirəm, nəvəsiniz kiçik sünət toyunu eləyir. Allah böyük toyunu keçirməyə qismət eləsin hamımıza. Kimlər ki gəlmək istəyirdi, gələ bilməyibdi, Allah canlarını sağ eləsin. Allah bağışlasın onları da, onların adından da təbrik edirəm. Allah böyük toyunu bizim hamımıza qismət eləsin ki, göstərsin. Biz də iştirak eləməyə həmişə hazır olaq. Canınız sağ olsun, sağ olun. Gəlin, qardaş, gəlin. Arif babası da bizim bu Arif babasını Allah canını sağ eləsin. Arif həmən bir həftə qava danışdım, deyirəm Arif, sən bir toyda doğmadın, Qaratil qardaşım toyunda. Amma bu toy deyir, qardaş, sənə xətimə gələcəm. Sağ olsun, doğrudan gəldi, çatdı, var ol Arif. Təbrik edir, deyir, böyük toyunu görək. Allah o balaca balə can sağlığı versin. Atanasına can sağlığı, uzun ömür. Yenə söz demək istəyən varmı, yoxsa mahnı gəlirim? Asif, sən söz demirsən, Mehrazdan gələmiş, gəl söz desin, gəl bura. Hamı dedin, ha? Demibsən, vənçər elli, demib, nə? Buradan dedin, qaqam? Sana söz dedim, hadi şu. Dəyəcək bu dəqiqə, gəlsin mahnı. Gəlsin, başına dəyəm, ne? Ha, Arif, aya, rastlamış ki, kimdən verəcəm? Asif, tez ol, Asif, sağ ol. Var ol. Babalar, sağ ol Asif, sağ ol, var ol. Sağ ol, vay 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 vay. Atan seni vermedi, ay Allah demeden beni. Görmek isterim seni, ay gözüm kaldı ya. Sure.
Mən valideynlər bura dəvət edəm. O balaca Malik bəyimizin atasını, anasını və onun gözəl kirvələrini istərəm bura dəvət edəm. Allah hamısının canını sağ eləsin. Kirvələr hazırlaşsınlar, buyursunlar yavaş-yavaş bura. Marif qardaşımız haradadır, yaxınlaşsın bura. Marif, Xeyransa qızımız yaxınlaşsınlar. Bugün ən çox sevinən olardı, çünki o balanın əzətini çəkən onlar olub gecə gəlsin. Marif, yaxınlaş bura, xahiş edirəm. Elşən kirvəmiz var olsun, buyursun. Aynur kirvənən birədir. Mikoş kirvəmiz var olsun, Subay kirvənən birədir. Və hər altısını Allah saxlasın kirvələrin. Və kirvələrin hədiyələri də var, xahiş edirəm. Kirvələr öz hədiyələrini də hazırlasınlar. Elə burada təqdim edərik danışa-danışa. Gəlin görün, kirvələr haradadır. Hər ikisi bir də Marif, gəl görün qardaşım, sən yaxınlaş bura. Öz həyat yoldaşından yaxınlaş bura. Gəlsin, Xeyransa qızımız haradadır, gəlin. Gəlin, gəlin bacım. Elşən kirvə haradadır, Elşən kirvə, bizə eşitirsə buyursun. Mikoş, qaracaların gözəl yetirməsi, gözəl parxmaq, qəşək istiliyiz, hamısı bundadır. Öz də pulun da çoxu bundadır ha. Gör, muskatları nə tərif hörmət edəcək, baxacaqsınız. Gəl bura, Allah canınız sağ eləsin, var ol. Hədiyələriniz var ha sizin. O, Elşən kirvənin hədiyəsidir, eləmi? Payı çox olsun. Allah canını sağ eləsin. Sən həyat yoldaşın harada buyursunlar. Hə, gəldim, yaf, gözəl. Hə, qaqam, indi sən, sən deyirsən, yox, kirvələr deyir, sən deyir. Bir hamıya bir xoş gəldin deyir, tələsmə. Hı? Tanırsam. Hə, Marif qardaşımız, mən Həqqon xətini çox istəyirəm. Gözəl, çox mərfətli, qanacaqlı bir oğlandı. Ona görə də onun adından deyirəm ki, ay cəmat, gözəl insanlar, hamınız xoş gəlirsiniz. Gələn əqləriniz var olsun. Tələsmən, yemək içmək bir gün. Hər şey var, hər yeməkdəki super, qabal yeməkləri bilirsiniz ki, həməşə öndədir, bizdə hər şey gözəl olur. Ona görə tələsməyin, yeyin üçün saat 10-a kimi ixtiyarımız var yeyib içməyə. Günə gün olsun, böyük toyunu görmüş olaq, canı sağ olsun. Gözün aydın olsun kirvə, günə gün olsun ki, böyük toyunu görməyə Allah qismət eləsin hər anımıza. Sağ ol qədim, sağ ol, Allah razı olsun. Kim dəyəcək bəs?
Yaxşı, var olun, Allah canınızı sağ eləsin. Onda utanırlar biraz, hələ birazdan deyirlər sözlərində. Hədiyələrinizi təqdim eləyin, hədiyələrinizi. Kızım, hədiyənizi təqdim eləyin. Bu kirvənizin, balaca balanın anasının hədiyəsidir lan bu, maşallah. Ha, bir alkışlar gelsin bu güzelliğe. Fayınız çok olsun, Allah sizi korusun. Bacılar en çok. Bacılar təqdim edin. Siz en... Siz hündən el çalmalısınız. Ve qəşəy mahnı gelsin. Gözəl musikçilər gelsin qəşəy mahnı. Oynasın dostlarımız, havamın da şerlere. Oynasın oynanaylar, oynasın.
şeyleri sevgilime değişmeren Nurilerim eleklerim sevgilime değişmeren Elvan elvan çiçekleri sevgilime değişmeren Nurilerim eleklerim sevgilime değişmeren Yine söz verək bizim güzel qonaqlara, birbirine güzel qonaqlara. İndi söz verək, əmləri var olsun, balaca bəyimizin əmlərini. Allah sağlasın hamısını, Allah korusun. İndi onlara söz verək. Onlar da gəlsin özürə sözlərini desin güzel balanı. Təbrik eləsin. Əmlər Elvin. Əmsin Allah sağlasın, Allah canını sağ eləsin. Arif haradadır, Arif yaxınlaşsın bura. Sərxan əmsi kənddən gəlib, gələn nəxlər var olsun. Allah canını sağ eləsin. Niyaz buradadır, var olsun. Namik buradadır. Allah canını sağ eləsin. Natik var olsun, buradadır. Nurlan əmsi ilə bəyəqət düzürdü. O da yaxınlaşsın bura. Samir, Samir var olsunlar Samirlər. Yer üzündə Samirlər Allah sağlasın. Erşen əmsi, Mahir əmsi. Şankar əmsi var olsun. Nurlan əmsini Allah sağlasın. Bir də Arif qardaşımız harada yaxınlaşsın bura. Gəl Niyaz, sən yaxınlaş. Elnur əmsi. Burada da o da kənddən gəlib deyirlər. Allah canını sağ eləsin. Buyursun Elnur da bura. Gəl görüm Elnur, hardasınız? Gəl qardaş. Gəlin sizi təbrik eləm. Balaca bəyimizi. Mamalar da var olsun. Nailə maması var olsun. Mila var olsun. Sevinç. Validə. Ərqanə və Roza var olsunlar. Hoş gəldiniz. Kimdir sizdən saqqal? Təbrik edirik. Böyük oyunu görməyə Allah qismət edəsin. Sağ olsun əmioğlu qardaşım. Gözün aydın olsun, yengəmli göz aydın olsun. Gülə gül olsun böyük oyunu. Bundan da üstün keçirməyə Allah təala qismət edəsin. Namik demişim, axı nətər deməmişim burada. Orada video baxarsınız sonra. Niyaz, Namik, Natik verədik edibsiniz üçümüzdə. Allah canını sağlasın. Kim deyir gene sözü? Ha, siz hamısının nıdanlı hərflərsiniz. Natik təbrik edirdi, böyük oyunu görür. Allah canını sağlasın. İndi görək, boş minəli qonağımız nə deyir? Yekə kişi olsun, böyük oyun yeri. Bəs Nurlan haradadır? O qədər Nurlanın adı çəkdim, Samirlər dedim, heç asıl gəlmədiniz. Xoşbəxt olsun. Yekə kişi olsun, toyunu görək. Yəni sözdən var mı? Dur, onlar görür gəldi Şalın Niyaz üçün, sonra dəyəcək olsa. Ha, Səbətkənin atası Heyvə Gülüstür, Heyvə Gül gəlsin. Marif haradadır Marif? Marif. Marifi Allah sağlasın, doğrudan çox həyəcanlandı. Heyvə Gülü gəlsin, doğrudan gözəl insan, sonra da Durnula Gülü gəlsin dərsiz. Marif gəlsin, Marif.
Her birinizi. İndi ise dayılara söz verek. Allah dayılar da var eylesin. Canlar sağ olsun. Ola da gelsinler. Bütün dayılar yakınlaşsın bura. Xayiş edilem. Balaca beyimizin dayıları. Hiç adların çekmeye de şey ihtiyacı yoktu ama buyursalar yakışırlar. Murat, Visale yakınlaşsınlar. Kamandar, Rade var olsun. Asim, Asif dayısın. Allah sağlasın. Buyursunlar. İntiqam, Ramilə, Tənax, Matan, Müşfiq və bütün dayılar yaxınlaşsın, Arif, Həmid dayısı yaxınlaşsın. Gəlin görüm ay dayılar, gəlin siz də cürək sözlərinizi deyin. Dumanlı dağların başında durdum. Sen senden muski başa düşen. Ha Yusuf kardeşimiz. Allah sağlasın. Ha gelin görüm kimse dediler burada. Aysel kızımız demişim. Sonra bak. Ha Asim yoldaş demişim. Video bakar sonra dersiz gibi bekleyin. Gel kardeşim gel buraya. Sen dayısan da maşallah. Güzel hayır işimizi tebrik ederim. Hoşbaht olsunlar. Böğürt oyunu görelim. Ha gelin, hediyeniz mi var? Böğüt oyunu görək, yeke kişi olsun. Assalam. Yeke kişi olsun, böğüt oyunu görək.
Yeke kişi olsun böğüt oyunu görev. Allah var eləsin dayları, xalaları, indi və qəşək. Sən demirsən bir söz. Hələ sən düşməyəni gözləyirsən, yoxsa sonra mı dəyirsən? Yaxşı, oldu başlısa. Gəlsin qəşək mahnı. Gəlsin mahnı gəlsin. Kimi. Səhərdə, axşamda səni düşünürəm Sən olmuşsan bu qəlbimin hakimi Gözəlliyin aldı yanımı başdan Kəllərə saldı dəli məcun kimi Səhərdə, axşamda səni düşünürəm Sən olmuşsan bu qəlbimin hakimi Sən şan ol məndəki pərvanətə Fırladın başına fırladın İzin ver bir dəli divan Fırlanın başına fırlanın Sen şam ol bendeki pervanete Fırlanın başına fırlanın İzin ver bir deli divanete Fırlanın başına fırlanın Sevgi adama dert verir, dert verir Öldürür, öldürür, öldürür Deliyeleyip adamı salır çöllere
sevəsən Gedək başqa şəhərə Dərişim məni sevəsən Gözlərin olsun top Dünyada mənməm yox Xəbərdarlıq edirəm Mən qıskancam çox Baxma bircə nəfərə Qıskanıram biləsən Gedək başqa şəhərə Dərişim məni sevəsən Gözlərin olsun top Dünyada mənməm yox Xəbərdarlıq edirəm Mən qıskancam çox İndi yenə qardaş bacılarını Allah sağlasın. Onlar üçün bir qəşəng mahnı, hələ biraz körpə yaşlısa bir necim qədər qarıq inşallah oynayanlar. Bizim rəqs qrupu gəlib, Bahar, onlar hazırdırsa da, onlar buyursunlar rəqs eləsinlər. Soruşun, görün hazırdırlarsa da, hazır deyirlərsə da, bacı qardaşlarına söz verəcəm, buyursunlar bacı qardaşları. Hazırlaşsınlar. Onu da bacı qardaşları dəvət edin bura. Bəyimizin bacı qardaşlarını Allah sağlasın. Elif, Yusif, Anisa, Yusif, Nuranə, Elnur, Arzu, Anar, Günay, Milana. Var bacı qardaşları burada. Gəlsinlər bacı qardaşlar. Bir də dir yaşda var, tez gəlsinlər. Deyirəm qardaş, sən hazır biləm gəlirsən. Var ol. Gəlin, gəlin bacı qardaşları, harada yenə var maalisi. Gəlsin balaca qardaşımızın. Qardaşlar, hamısı bacıları buyursunlar. Balaca bəyimizin qardaş bacıları. Yekə kişi olsun, böyük toyunu görək. Yekə kişi olsun. Onda qəşəyə mahnı gəlsin, siz də oynandı, ondaylar ıra. Gəlsin, mahnı gəlsin. Cavanlar üçün qəşəyə mahnı. Gündüz yarı, beni kırma, ne olur beni
geldi. Olmuş o meyran, o da ana gözüne. Kuzu sana kurban, bir kelime sözden. Seninle sevdim, seni hiç bildim. Geçme yol başı, sana geri geldi. Olmuş o meyran, o da ana gözüne. Kuzu sana kurban, bir kelime sözden. Sevdim, sevdim, seninle sevdim. Sevdim, sevdim, sana geri geldi. Sevdim, sevdim, seni yine sevdim. Sevdim, sevdim, sana geri geldi. Sana geri geldi. Olmuş o meyran, o bana gözüne. Kuzu sana kurban, bir kelime sözüne. Seni yine sevdi, seni hiç bildi. Kesme olur ki, sana geri geldi. Olmuş o meyran, o bana gözüne. Kuzu sana kurban, bir kelime sözüne. Sevdim, sevdim, seni yine sevdim. Sevdim, sevdim, sana geri geldi. Sevdim, sevdim, seni yine sevdim. Sevdim, sevdim, sana geri geldi. Tutup elinden dağlara gider. Çekil ey dağlara, dağlarda kalan. Bu tikanlar bize imkan vermir.
Boşuna güllere bağlarda kala, boşuna güllere bağlarda kala. Bura bizim güzel rəqs qrupunu, bahar qrupunu
Allah saxlasın, doğrudan bahar qorfu nəinki Qazaxıstanda, nəinki Rusiyada, nəinki Azərbaycanda öz yerini tutublar. Doğrudan da çox adlı sanlı, sağ olsun Rita bacımız belə ansambla görə. Ona görə də sizdən bir dənə alqış istəyirəm ki, bu bahar qorfu bizim flagımızı hər yerdə qaldırır. Ona görə rəhdin bir alqış gəlsin bu ansambla. Var olsun bahar ansambl, var olsun Rita bacımız başda olmaqla. Hayva, dünya səviyyəli ansambl bahar. Var olsunlar. Kərkəni bu çinlə, kərkəni bu çinlə Ət qüdüş milkə o nəşər qadikinlə Dünmə kisə inə kirkun qaçənlə Dünmə kisə inə kirkun qaçənlə Şibudibulipapa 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 Nə inə inə dey bir yüzəney İnə murdur ki tu yəlikley Tənin vikən nu vədür qurdey Tənin vikən nu vədür qurdey Hey hey Nəinə inə bir xir yüzəney İnə murdur ki tu yəlikley Tənin vikən nu vədür qurdey Hey hey Səva inə dünma kən kulsa Ək tuduş vilke o nəşər qadikin Nə dünma kisə inə kirkun qaçan Nə dünma kisə inə kirkun qaçan Nə hey Şibudibulipapa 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 Nə inə inə dey qir yüzəney İnə murdur ki tu yəlikley Tənin vikən nu vədür qurdey Tənin vikən nu vədür qurdey Hey hey Nəinə inə dey qir yüzəney İnə murdur ki tu yəlikley Tənin vikən nu vədür qurdey Hey hey Bravo Azərbaycan Gəncə Alqışlar gəlsin, alqışlar bu gözəl əksə, alqışlar Şibudibulipapa, şibudibulipapa Şibudibulipapa, şibudibulipapa Nəinə inə dey qir yüzəney İnə murdur ki tu yəlikley Tənin vikən nu vədür qurdey Tənin vikən nu vədür qurdey Hey hey Nəinə inə dey qir yüzəney İnə murdur ki tu yəlikley Tənin vikən nu vədür qurdey Hey hey İndi belə bir xahiş var ki, çox xahiş edirəm ki, doğrudan bizim Nurxan balamız buradadır. Öz sevgisi Günel qızımızdan xahiş edirlər ki, ola da rəqs eləsinlər ikisi birədlikdə. Nurxan haradadır, yaxınlaşdın bura? Günel qızımız da yaxınlaşdın bura, çox xahiş edirəm. Nurxan haradadır, qaqaş, gəl bura, xoş gəldin. Günel qızımız da xahiş edirəm, dəvət eləm bura, xoş gördü səni. Allah bu iki gənci xoşbəxt eləsin. İnşallah bu yaxından toylar da olar, hamıya dəvət edərlər. Bir rəhdin bir alqışlar gəlsin. Çox xoşbəxt olsunlar. Valideynlərin gözü dolu görsünlər. Və bir gözəl rəqs xahiş eləm gəlsin. Nurxan, söz deyirsən mi?
Bəlkə bu deyərsən nəsə demirsən. Qəşəm mahnı gəlsin, var olsun, hər ikisi xoşbəxt olsunlar. Xoşa qalsınlar. Xahiş edirəm, Şahid də, Mustafa da və valideyn, sizin həyat yoldaşları da yaxınlaşsınlar bura. Hamımız birlikdə rəqs edəm də. Bəy, gəlin, gəlin, gəlin. Gəlin, Mustafa, Şahid siz də buyurun. Allah xoşbəxt etsin Nurxan bəyimizi. Bahar görününce gönüller dile geldi. Pervaneler ışığa, bülbüller güle geldi. Ne güzelmiş iş bahar, dudağında gülüş var. Düzülüp katar katar gülüm ay, durnalar güle geldi. Gülüş var, düzülüp katar katar gülüm oy, turnalar göle geldi, turnalar göle geldi. Allah hoşbaxt etsin Nurxan bəyimizi, gülüyün gözümüzü, hoşbaxt olsunlar. Her tarafa gül, ətirin saçır. Gelen ürəklər arzuya çatır. Gel görüşək bir bu iş baharda. Gelen ürəklər arzuya çatır. Gel görüşək bir bu iş baharda. Biz görüşək bir bu iş baharda. Kuşların sesi gönlərə deyir. Sevgin ərməsilə bir-birin sevir. Sevenler bilir, gel görüşey bir bu iş baharda. Kuşların sesi gör neler değil. Sevgiler neşile birbirin sevir. Revayeti sevenler bilir, gel görüşey bir bu iş baharda. Biz görüşey bir bu iş baharda. Söyle bana, eziyet verme, seven sevene. Gel görüşek bir bu iş baharda. Eziyet verme, seven sevene. Gel görüşek bir bu iş baharda. Biz görüşek bir bu iş baharda. Kuşların sesi gönlere değil. Sevgine meşile birbirin senin. Bu revayeti görenler bilir. Görüşək bir bu iş baharda. Kuşların sesi gönlər deyir. Sevgilə məşilə bir-birin sevir. Revayəti sevənlər bilir. Gəl görüşək bir bu iş baharda. Biz görüşək bir bu iş baharda.